Asan xidmət mərkəzinin səyyar avtobusu yerlərdə əhaliyə xidmət göstərməkdə davam edir. Artıq 12 gündür Cəlilabad sakinləri Asan xidmət tərəfindən təqdim edilən 10-a yaxın xidmətdən yararlanırlar. Oktyabrın 6-sından Cəlilabadda fəaliyyət göstərən Asan xidmətin səyyar avtobusunda əhaliyə 4 orqanın səlahiyyətləri daxilində xidmət göstərilir. Səyyar avtobusda fərdi yaşayış evləri üzərində mülkiyyət hüquqlarının təkrar dövlət qeydiyyatına alınması barədə çıxarışların, texniki pasportların verilməsi və digər mülkiyyət və vərəsəli hüquqları ilə bağlı sənədlərin hazırlanması da göstərilən xidmətlər sırasındadır. Şəxsiyyət vəsiqəmin müddəti qurtarmışdı. Müraciət elədim, sağ olsunlar. Necə lazım idi, qəbul elədi. Belə asan xidmətlər çox olsa, çox yaxşı olar. Yaşlı adamlarımız var, gedə bilməyənlər var. Bizdə maşın alqı satqısıdır. Arasılığımız yoxdur, xidmətləri də ki, yaxşıdır, razıyıq. Ayın 10-da nəvəm üçün müraciət eləmişdim. Şəxsiyyət vəsiqəsi götürüm, indi gedirəm almağa. Çox yaxşı, çox gözəl. Allah hamısından, kollektivdən razı olsun. Göstərilən xidmətlərdən qonşu rayonların sakinləri də yararlana bilir. Masallı, Lənkəran, Lerik, Yardımlı və Biləsuvar rayonun sakinləri də xidmətlərimizdən yararlana bilərlər. 10 gün müddətində 1500-ə qədər vətəndaşa xidmət göstərmişik. Xidmətlərimiz 4 orqan tərəfindən həyata keçirilir. Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyini, Əhalinin Sosial Müdafiə Nazirliyi və Əmlak Məsələsi Dövlət Komitəsi tərəfindən göstərilir. Səyyar xidmətlərinin göstərilməsində əsas məqsəd dövlət xidmətlərinin vətəndaşlara daha əl çatanlığının təmin edilməsi və vətəndaş məmnunluğuna nail olunmasıdır. Səyyar Asan Xidmət Cəlilabad rayonundan sonra oktyabrın 23-dən bir ay müddətinə dək Biləsuvarda fəaliyyətini davam etdirəcək. Pərvanə Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.